Mən Bəşirova Kəmalə, İnteqrativ Müalicə Mərkəzinin həkim kosmetoloqu. Mən bu gün sizə botoks prosedurunun alternativ variantı haqqında danışmaq istəyirəm. Botoks nədir? Bildiyiniz kimi, mimiki qırışlarımızı aradan qaldıran ən populyar müalicə metodu bu dəqiqə botoks hesab olunur, yəni botulinuma terapiya. Əzələnin biri əgər qaşımızı məsəl üçün aşağı dartırsa, biri yuxarı dartır və yaxud da ağzın kənarını bir əzələmiş yuxarı qaldırırsa, biri aşağı dartır və bu antagonist əzələlərdən hər hansı birinin fəaliyyəti artanda üzdə mimiki qırışlar əmələ gəlir və bu qırışların aradan qaldırmaq üçün həmin əzələlərin fəaliyyətini dayandırmaq üçün botoks preparatı kəşf olunub. Lakin son zamanlar müəyyən olunub ki, botoks prosedurunu təkrar-təkrar etdikdə effektsizliyə və ən yaxşı halda, bəzən isə ağırlaşmalarla nəticələnir. Buna görə də mimiki qırışları aradan qaldırmaq üçün botoksa alternativ variant kimi müalicə metodumuz var. Bu metod botoksdan fərqli olaraq orqanizmə heç bir fəsad törətmir, orqanizmə ziyan deyil və əksinə orqanizmdə maddələr mübadiləsini yaxşılaşdırır, sonra əzələ balansını düzəldir, yəni antagonist əzələlərin balansını düzəldir və dəri strukturunu yaxşılaşdırır. Birinci dəfə botoks eləyəndə prosedur alınan nəticə 5-6 ay olur. Təkrar olduqca isə bu müddət getdikcə azalır. Amma bizdə isə müalicə metodu olduğuna görə, yəni dərinin strukturunun yaxşılaşması, əzələ balansının bərpa olunması ilə getdiyinə görə prosedur daha uzun müddətli olur və orqanizmə heç bir ziyanı yoxdur. Hətta cavan xanımlara süd vermə dövründə, laktasiya dövründə də vurmaq olar. Üstünlüklərindən biri də odur ki, əgər siz 1-2-3 dəfə botoks prosedurunu eləmişsinizsə, sizin dərinizdə, əzələlərinizdə toksinlər toplaşır və bu toksinlərin bədəndən çıxarılmasına da həmin müalicə metodu çox gözəl effekt verir və bədəninizdə toksin qalmır həmin müalicə metodundan sonra. Bu müalicə metodu inteqrativ müalicə metodlarından biri sayılan fizioloji tənzimləyici terapiya preparatlarıdır. Beləliklə, mimiki qırışlarınızdan azad olmaq istəyirsinizsə, inteqrativ müalicə metodu olan fizioloji preparatlardan istifadə etməyi sizə dəvət edirəm.